Ermənistan Ombudsman aparatının rəhbəri Arman Tatoyan istifa verə bilər. Telegraf.com xəbər verir ki, bu barədə Ermənistanda nəşr olunan Raparaq qəzeti məlumat yayıb. Nəşir Tatoyanın çoxdan bəri istifasını düşündüyünü yazıb. İddiaya görə, ona böyük siyasətlə məşğul olmaq üçün bir sıra təkliflər gəlib. Qəzet Ombudsmanla baş nazir Nikol Paşinyan və hakim komandanın digər üzvləri arasında kəskin fikir ayrılıqlarının olduğunu bildirir. Rapark dünən parlamentdə Tatoyanın Hakim Mənim addımın blokunun deputatları tərəfindən sərt tənqid olunduğunu bildirib. Tatoyanın daimi tənqidçisi deputat Maria Karapetyan isə çıxışında ombudsmanı təhqir edib. Tatoyan buna cavab olaraq hakim komandanın üzvlərinin manipulyasiya və yalanlar yaymaqla məşğul olduğunu bildirib. Parlament sədri Ararat Mirzoyan da Tatoyandan rəsmi şəxsləri niyə tez-tez tənqid etməsinin səbəbini soruşub. Qeyd edək ki, Raparaq qəzeti bundan əvvəl Paşinyanın komandasının üzvlərinə Azərbaycan və Türkiyəyə qarşı sərt tənqidləri dayandırmaq təlimatı verdiyini yazmışdı. Bu baxımdan Arman Tatoyan hər ik ölkəyə qarşı sərt tənqidləri ilə seçilirdi. Bir sıra müstəqil erməni ekspertləri ambuşmanın Qarabağla bağlı anlaşmalara zərər verdiyini, Azərbaycanla münasibətlərin yumşaldılmasına mane olduğunu da dilə gətirmişdilər.